İstanbul'da Ace of Mice turizm sərgisində Azərbaycan milli stendi təmsil olunur. Sərginin keçirildiyi mərkəzdə xüsusi bannerlər vasitəsilə Azərbaycanın turizm imkanları ziyarətçilərə nümayiş olunur. Buradakı salon, zal və dəhlizlərdə Azərbaycanın turizm potensialını əks etdirən görüntülər də əks edilir. Azərbaycanın təmsil olunduğu stenddə yeni turizm destinasiyası olaraq təqdim olunan Qarabağa xüsusi maraq müşahidə olunur. Milli stendi ziyarət edən İstanbul Ticarət Palatasının rəhbəri Şəkib Avdagic işğaldan azad edilmiş Şuşa şəhərinə Türkiyədə böyük diqqətin olduğunu bildirərək, yaxın zamanda buraya səfər edəcəklərini qeyd edib. Tədbir çərçivəsində təşkil olunmuş iki tərəfli görüşlər zamanı Azərbaycan və Türkiyə arasında turizm əlaqələrinin gələcək perspektivlərindən danışılıb. Biz Dövlət Turizm Agentliyi olaraq, eyni zamanda Azərbaycan Turizm Bürosu olaraq çalışırıq ki, Azərbaycanın turizm imkanlarını daha geniş auditoriyalara təbliğ edək və Azərbaycanla bağlı marağı təbii ki, Türkiyədə artıraq. Bununla bağlı silsilə tədbirlər nəzərdə tutulub və bu tədbirlərdən biri də məhz bugün keçirilir. Bununla belə bizim Türkiyə ilə bağlı uzun müddətli fəaliyyət planı nəzərdə tutulub. Tədbirdə pandemiyadan sonra turizm və işgüzar tədbirlər sənayesinin gələcəyi mövzusunda panel görüşlər təşkil olunub. Turizm pandemiyadan ən çox zərər görən sənaye sahəsidir. Məhz bu səbəbdən postpandemiya dövründə rəqabətə davamlı və daha dayanıqlı turizmin inkişaf etdirilməsi daha mühümdür. Sərgidə iki qardaş ölkə arasında qarşılıqlı məlumat və təcrübə mübadiləsinin, eləcə də birgə layihələrin həyata keçirilməsinin vacibliyi vurgulanıb. Bizimlə yanaşı sərgidə 12 yerli tərəfdaş iştirak edir. Sərgidə Azərbaycanda hazırki vəziyyət, pandemiya dövründə görülən işlər, pandemiyadan sonra həm turizm, həm işgüzar tədbirlər sənayesi barədə ən son məlumatları beynəlxalq tərəfdaşlara təqdim etməkdən ibarətdir. Qeyd edək ki, sərgi iyunun 30-una dək davam edəcək. Dünyanın 3-cü ən böyük kongres, toplantı və tədbir sərgisi olan Ace of Mice Turizm sərgisi 2014-cü ildən etibarən Türk Hava Yolları şirkəti tərəfindən təşkil olunur.